Prezident İlham Əliyev Türkiyənin milli bayramı, Respublika günü münasibəti ilə Türkiyəli həmkarı Rəcəb Tayyib Ərdoğana təbrik məktubu ünvanlayıb. Dövlət başçısı bildirib ki, dostluq və qardaşlıq üzərində qurulmuş Azərbaycan və Türkiyə əlaqələrinin bu gün dünyada bənzəri yoxdur. Tarixin ən önəmli anlarında Azərbaycana dəyəq olmuş qardaş Türkiyənin 2-ci Qarabağ müharibəsi zamanı da yanımızda olmasını, prezident Rəcəb Tayyib Ərdoğanın müharibənin ilk saatlarından son dəqiqələrinə qədər bizi dəstəkləməsini heç aman unutmuruq. Bu gün də Qarabağ və Şərqi Zəngəzur bölgəslərinin bərpası işində və yenidən qurulmasında Azərbaycana ən çox dəstək verən yenə də qardaş Türkiyədir. Şuşa bəyannaməsi ilə müttəfiqliy zirvəsinə ucalmış əlaqələrimizin həyatın bütün sahələrində özünü göstərməsi bizi çox sevindirir.